Mən 91-ci ildə Türkiyəyə getmişdim və mən gücüman elirdim ki, 1991-ci ildə Türkiyə filmlərinə baxmışdıq, oranın geyimləri filanı, siz orada da belə Türkan Şora, siz belə aktyorlar akın və gözəl aktyorlar filanlar. Türkiyəyə keçdim Gürcüstan ərazisindən, gördüm ki, insanlar küçədə nəsə qoyub satırlar. Nəsə qoyub, bax qələm, sınmış fincan, sınmış bəli, köhnə samavar, belə şey deyirlər, izolent deyirlər, yəni belə lentlə bağlanmış belə tərəf satırlar, cəmaat belə oturub və satanlar da keçmiş SSR-i Azərbaycanın, Gürcüstanın oradakı vətəndaşları idi, aparıb orada, yəni deməli Türkiyədə onlara ehtiyac vardı ki, o satırlar. Amma o satış yerinin adı bu 90-cı illərdir. Mən 91-ci ildən danışıram. Türkiyədə onlardan Rus bazarı deyirdilər. Baxın fikir verin. Orada bir dənə də Rus satıcı yox idi. Bəlkə də bizə hörmətə satışların çoxu bizimkilər idi. Mən də bizim bölgələrdən gedirdilər, Gürcüstandan keçib o tərəfdə əllərinə keçdi satırdılar. Ona da Rus bazarı idi. Amma bu 90-lardır. 2001-ci cəmisi 10 ildən sonra mən Türkiyəyə gəldikdən sonra Türkiyə artıq inkişaf etmiş iqtisadi dev ölkə idi. Yəni 91-ci ildə bunun heç nəyi yox idi. 2001-ci ildə artıq kondisioner də istehsal edirdi, televizor da istehsal edirdi, turizm də çağlayırdı, bilmirəm, tost-soran da istehsal edirdi, hər şey istehsal edirdi. Orada deyirəm, samavar satırdılar, elektrosamavar. Elektrosamavarı bütün dünyaya artıq Türkiyə satırdı. Gözəlini, ən yaxşısını, Beykos, Arçeliki filan olmayı, cəmi onun içində. Yəni, dünyada heç yanda artıq o Rus bazarları yoxdur, ancaq 90-larda olub o. Yoxdur mu? Siz elə fikirləşirsiniz ki, dünyada heç yanda yoxdur, onu yaratmağa nə var ki? Sən cəmaatın başına bomba at, müharibəni başla. Всё идёт по плану D və baxın indiki video görün bax indi Donetsk nə haldadır. Bu dəqiqə biz oturduğumuz bu məqamda, bu dəqiqədə bu Donetskin görüntüləridir. Və özləri çəkirlər. Səsi də qulaq asın, görün nə danışır o qadın. Такое, конечно, я в шоке. Вот смотрю, ну такое продают люди, которые даже в гуманитарной помощи бесплатные брать не хотят. Даже вот куклы есть старые, голые, обтрёпанные, запутанные эти волосы. Монетарки их бы никто никогда не взял. А здесь люди вынесли, еще пытаются продать. Конечно, жестяк. Я думала, мы уже от этого далеко ушли. Оказывается, нет. Еще нет. Вы думали, что от этого далеко ушли? Бахан. Бахан, азарство. Фаджия, бахан. Кем же вы верите в фаджия? Deyir ki, qadın, köhnə kukla, saçları da artıq tökülmüş, balaca uşaqlar doğulur axı, balaca uşaq var axı, 3 ildə müharibə başlayıb, 5 yaşında, 4 yaşında, 2 yaşında uşaqlar var. Köhnə oradan sınmış kukla, bu neçənci ildir, hansı əsrdir? Özləri keyfdədirlər. Qara ikralar, blinçiklər içində ikra ilə, Qazaxıstanda gedib keyf eləmələr, hər şey plan üzrə gedir, başa düşürsünüz. Simonyan ən bahalı geyimlərdə, həmişə zaqarla çıxır belə Simonyan. Fikir vermişsiniz, o bilməmdə girirləri nəyəsə içində özünü qaraldırlar, belə qorxulu bir şeydir, qadınlar necə onun içində girirlər. Amma özlərinə belə, güya ki, indi plajdan, çimərlikdən gəlirlər də, onlar belə gündən yanmış aldı. Simonyan fikir verir, həmişə gündən yanmış aldadır, yanmış. Ən əlindəki hamısı qərb, brend, əllərində görsünüz, çini kişi də geyinmiş aldı. Bir də onun nəyin lazımdır ki, orada kimsə öldü? Salavyovun villası İtaliyada qalıb, amma Salavyov milyardlar qazanır. Və oradan dağdarıq Londonu, dağdarıq bomboz başlarına düşürək. Bu qadınlara kim cavab verəcək? Amma qadın da görsünüz, heç kim günahlandırmır. Onun özündə də günah. Əgər onun səbəbini desə, o deyir ki, mən elə bilirdim ki, biz bir də bu iş qayıtmayacaq bunu, amma görürsünüz. Amma niyə qayıtdın? Bir düşün gör, niyə qayıtdın həmən illərə? Bu 90-lardan da pistir. 90-larda bir hərəkət var idi, 90-larda bir demokrasi vardı. Bunu mənə kimi, bayını mən danışdığım kimi 90-larda Rus televizyonlarında danışırdılar, NTV-də danışırdılar, bilməm, Zqlyat verilişində danışırdılar, müzakirə edirdilər, gələcəkdə bir tunelində bir işıq vardı sonunda. Ora gedirdilər. Bu indi elə deyil. İndi heç kim bilmir hara gedir bu. Üçüncü dünya müharibəsinə mi gedir? Nüvə silahını işlətmək istəyirlər. 90-larda nüvə silahı işlətmək heç kimin ağlına gəlməzdi. O vaxt nüvə silahlarınız adlamısını başlamışdılar məhv etməyə, azaltmağa. Bu daha qorxuludur. Bu böyük faciədir. Ayılın. Hava ayılacaqsınız. Hə, nə oldu Donetsk almışsınız? Ams elədi, Abxaziya da elədi, Lugansk da elədi, Kırım da indi o haldadır. Başa düşürsün, hər aralısa çürüdür. Çünki alandan sonra, bax, onlar onun üçün adam deyirlər. Onlar Rusiya üçün, orada Dumada oturanlar üçün və oradakı siyasətçilər üçün və dövlətin başına oturanlar üçün, onlar adam deyirlər. Gündə 1500 ölür də.
Ayılın, bu ülke məhv olur. Kimse buna cevap verecek mi? Hiç inanın mənə ki, Amerika onun dərdini çekmir. Niye çeksin ki? Ay, dünyanın başında, əyala həyat, əyala maaş, əyala təqayüd, hər şey yerində. Trump getdi, Şramp gələcək, Şramp getdi filan gecək, sabah konsert, axşam gecə klublarında, bilmirəm, piv barlarda, futbol, beyzbol oyununda, bilmirəm, boks oyununda, axşam bilmirəm, stadionda, ay, orada nəsə baş verir, onca o qədər. Kanada'da da həmçinin, Avstraliyada da həmçinin. Məsələ burada baş verir. Dedim axı, görürsünüz, o Areşniki, o Areşniki. Ora atmır, Ukraynanın başına, 5 və yaxşı 300 ibarəsi, öz başına atır, bura atır gənə. Və o atığı yer də, atdığı yer, Ruslar yaşadığı yerdir. Yüzmaş var, ha, haram vurub, ha, o. Abdeşin də partlamadı orada. Oralar Rus şəhəridir. Bu özü özünü vurur. Olur belə, adam şizofrenik olunur, götürüb öz başına filanı vurur belə, fincanı filanı. Amma bu, böyük bir faciədir. Bu Donetsk idi. 90'lar, gəlin deyirəm, gülçəkdir bunun yanında.